Salam aleykum. Gördüğünüz quşlar satılır. Hamısı hündür, enli quyruq, stoykalı bir nesil quşlardır. Bax, bu qaşqa erkəklə əbreş quyruq qaşqa erkəkdir. Bu boz quyruq maya cütdülər. Bu üçü də olan balasıdır. Bu birinci balaları bulardı, bu da axırıncı balalardır. 18-19 tüklər verirlər balaları. Özləri də 18-19 tüklərdir. Sağlam, hündür, vidli, stoykalı quşlardır. Balalardan da ki, bu ayparanla uçab hazır cütdülər, cüt tüküblər. Of, şu 5 tane quşdur. Quşlar da Bakıda, 2-ci Altavadadır, Yeni Yasamalda. Sağlam, hündür, vidli, stoykalı, enli quyruq quşlardır. Balanı da belə verirlər. Bunlar üçü baladılar. Çəp, bu çəp, bir də qara quyruq. Bir nəsil quşlardır, yenə deyirəm. Əlaqə nömrəsində yazacağım. Kim istəsə əlaqə saxlayar, quşların öz yiyəsindən danışarlar. Qəşən kündür, vidli, stoykalı quşlar. Yaxından çəkəm, atalar budur. Anaları da boz quyruq mayadır. Əbreş, əbreş quyruqdur, qaşqa. Bak, qəşən fitli, hündür, stoykalı quşlardır, balanı da özləri kimi verirlər. Kim istəsə əlaqə saxlayar.